Ölkəmizə keçiriləcək ilk Avropa oyunlarına 64 gün qalır. Hər ötən gün bizi böyük idman yarışına biraz da yaxınlaşdırır. Elə bu səbəbdən bununla bağlı həyata keçirilən tədbirlər də intensiv xarakter alır. Məsələn, Azərbaycan Mədəniyyət və Turizm Nazirliyi Türkiyənin eyni adlı nazirliyi ilə birlikdə otel işçilərinə təlimlər təşkil edir. Kurslar əsasən 5 sahə üzrə keçirilir. Bura mehmanxana idarəçiliyi, aşbazlıq, masa xidməti, yemək servisi və qəbul qeydlərinin aparılması daxildir. Dərsləri Türkiyədən dəvət olunan müəllimlər tədris edirlər. Təlimlərin məqsədi 1-ci Avropa oyunlarının keçiriləcəyini nəzərə alaraq mehmanxanalarda xidmət səviyyəsinin günün tələbləri səviyyəsinə qurulmasına dəstək olmaqdır. Avropa oyunları vaxtı gələcək turistlərə yüksək səviyyəli xidmətlərin göstərilməsinə tələbdir. Burada həm mədəniyyət və turizm nazirliyi də maraqlıdır, həm içində sahibkarlar, yəni mehmanxana rəhbərləri də. Bu kurslar əsasən 3 və 4 ulduzlu otellərin işçiləri üçün nəzərdə tutulub. Çünki 5 ulduzlu otellərin özündə işçilər üçün təlimlər təşkil edilir. Mehmanxana nümayəndələri də bu cür təlimlərin keçirilməsinə razıdır. Otellərə, burada çalışanlara belə bir şans yaranıb ki, tam ödənişsiz əsaslarla keyfiyyəti yüksəlmək imkanları var. Praktiki vərdişlərini artırmaq üçün, dünya standartlarına yaxından tanış olmaq üçün bu çox gözəl bir şansdır. Bakı Turizm Peşə Məktəbində keçirilən kurslara paytaxta fəaliyyət göstərən mehmanxana və ona bərabər tutulan obyektlərdən 100-dən çox işçi qatılıb. Neyi nasıl yaparlarsa daha doğru sonuç alabilirlər, sorunları nasıl daha rahat çözərlər, o noktada bilgi paylaşıyoruz. Eğitim demeyelim de bilgilerimizi, tecrübelerimizi paylaşıyoruz. Qeyd edək ki, kurslar aprelin 13-nə qədər davam edəcək. Sonda dinləyicilərə iştirakla bağlı müvafiq sertifikatlar təqdim ediləcək. Mürvət Sağlıkoğlu, Elgün Ümmətov, Space.